Avropa öldürücü silahlar ve zirehli texnikalar göndermekle Ukrayna konfliktinde daha derine batır. Bu tendensiya devam ederse Ukrayna'da insan resurslarının tükeneceği təqdirde Avropa ülkeleri oraya koşun göndermeli olacak. Axaras haber verir ki, bu barədə Macaristan Müdafiə Naziri Kristof Salayi Babravnitski deyib. Qərb münaqişəni lokallaşdırmaq yox, ümumi müstəviyə çatdırmaq qərarına gəlib. Əvvəlcə sanksiyalara səs verdik, sonra pulla, müdafiə vasitələri ilə yardım etdik. İndi Leopard tanklarının göndərildiyini görürük. Həmçinin qırıcılar gedəcək. Belə davam edərsə, Ukraynada insan resurslarının tükənəcəyi təqdirdə əskərlər lazım olacaq. Bu da bir növ eskalasiyadır və nəticədə Avropa müharibənin mərkəzində olacaq deyə o bildirib. O qeyd edib ki, müharibənin bitməsi üçün Amerika Birləşmiş Ştatları və Rusiyanın danışıqları lazımdır. Çünki Ukrayna öz taleyini həll etmək iqtidarında deyil. Stat. Amerika Birləşmiş Ştatlarının razılığı olmadan sülh olmayacaq. Bunu hamı bilir. Amerika Birləşmiş Ştatları, Qərb və azad dünyanın dəstəyi olmasaydı, Ukrayna bu savaşı çoxdan uduzardı. Statın sonu.